bir nə şey gündən əvvəl iftar məclisində bir savatlı professor həkimlə bu mövzudan söhbət elədik. Fikirləşdim ki, mən ona ayə hədis desəm, onsuz daxirətə da inanmır. Heç ayə hədisi də qəbul eləməyəcək. Bu adama məntiqlə nə demək lazımdır ki, bəlkə təsir elədi. Məntiqlə bir misal çəkdim. Səhər gün mənə zəng elədi ki, bu gün oruç tutmuşam və namazı öyrənmək üçün bir kitabdan, kağızdan göndər namazı öyrənim. Namaza da başlasam və artıq deyirəm mən ubri həyata əminliklə inanıram. Ermən bütün gecənə oturub fikirləşmişəm. Sənin dediyin misal üstündə. Nədir o misal? Danışım siz də bu misalı hər yerdə danışarsınız. Dədim ki, insan həyatı 4 mərhələdən ibarətdir. Ona ruh veriləndən, həyat veriləndən sonra 4 mərhələdən keçir. 1-ci ana bətni, 120 günlüyündəki ruh verilir hayat verilir ona. Sonra 9 ayına qədər orada qalır. O o həyat. Sonra bu həyata gəlir. 60-70 il, lap qoy 100 il olsun. Bu həyatda yaşayır. Bir göz qırpanda bu həyat gedir. Sonra qəbir, sonra da əbədi axirət həyatı. Bərzaq qiyamətə qədərdir. Sonra isə əbədi həyat, ya cənnət ya cəhənnəm. Dedim mən buna etiqad edirəm. Sən etiqad eləməsən də özün bilərsən. Amma indi diqqətlə qulağa sal. Ana bətnində O çorba harda olur? Pərdənin içində və suyun içində. Ana bətnində o çorba nə ilə qidalanır? Qübeylə. Ana bətnində o uşaq necə nəfəs alır və yediyi hara yedir? Bunu izah mən izah edə bilərsəm? İzah edə bilməzsən, baxmayaraq ki, savaqtə həkimsən. Və o uşağa delsə ki, əgər danışa bilsə, ona müraciət eləsə, desə ki, ay uşaq Bu dünyaya gələcəksən. Artıq göbəy sənə lazım olmayacaq. Ağzınla yeyəcəksən. Burununla nəfəs alacaksan. Ön və arxa arx ifrazə çıxışlarından yediyini həzm edəcəksən. Ha hə, o gülər ki, hə, belə boş şey deyilə həyat var. Mənim yeməyim ancaq göbəy iləndi. Göbəy ilə qidalanar. Amma bu həyata gələndən sonra artıq o başa düşəcək ya doğrudan. Belə bir həyat var. Artıq göbəy ilə qidalanmağa ehtiyac yoxdur. Ağzınla yeyirsən, burunun nəfəs alırsan. Və eləcə də bu həyatda deyiləndə şey, o həyat var. Biz 100%-ə yüz inanırıq ki, o həyat var. Ha olacaqdır. Niyə? Çünki bu həyatı Allah yaradıb və o həyatda ikən insana xəbərdar edir ki, səni belə bir həyat gözləyir. Bu həyatda da xəbərdar edir ki, bu həyat gözləyir, sonra da əbədi həyat Allah da nə deyirsə həmsə doğru çıxır.